Statistikaya əsasən Azərbaycanda ötən gün ərzində 56 nəfər koronavirusa yoluxub. İndiyədək isə ölkədə ümumilikdə 335493 nəfər koronavirusa yoluxub. Onlardan 329550 nəfər müalicə olunaraq sağalıb, 4962 nəfər vəfat edib. Rəqəmlər bunu deməyə əsas verir ki, artıq infeksiyaya yoluxmada azalma müşahidə edilir. Bunun isə əsas səbəbi təbii ki, vaksinasiya prosesi ilə bağlıdır. Xatırladaq ki, ötən gün ərzində koronavirus əleyhinə 32795 vaksin vurulub. 1-ci mərhələ üzrə vaksinasiya olanların sayı 17993, 2-ci mərhələdə isə 14802 nəfər olub. İndiyədək 2 milyon 989458 nəfər vaksinasiya prosesində iştirak edib. 7-ci sayı şəhər poliklinikasının şöbə müdiri Səbinə Həsənovanın sözlərinə görə, vaksinasiya virusla mübarizədə böyük rol oynayır. Hazırda vaksin olmaq üçün poliklinikalara üz tutanların sayında çox alma var. Hal-hazırda poliklinikamızda bu günə kimi 19.000-ə yaxın əhali peyvənd olunmuşdur. Onlardan təxminən 11.000-ə yaxını artıq ikinci dozadan almış şəxslərdir. Yəni tam peyvənd olunmuş sayılırlar. Son günlərdə ümumiyyətlə peyvəndə gələnlərin sayında güclü artım hesab olunur. De bəzi günlərdə olub ki, poliklinikada hətta 400, 450 nəfərə yaxın insana peyvənd olunub. İndi kimi bizim e, poliklinikada istifadə olunan Peyvənd e, Sinovacın peyvəndidir. 2 dozada vurulur. 1-ci dozadan 28 gün sonra 2-ci doza vurulur. Qididəki Azərbaycanın koronavirusa qarşı vaksinasiya prosesinə bu ilin yanvarın 18-dən etibarən start verilib. Daha sonra bu proses mərhələli şəkildə davam etdirilib. Hazırda ölkədə CoronaVac, AstraZeneca, Sputnik V və Pfizer vaksinlərindən istifadə olunur. Dünya ölkələrində isə koronavirusa yoluxma pik həddədir. Bu yöndə siyahıya Hindistan, Braziliya və Amerika liderliyidir. Belə ki, Hindistanda günərzində 53 min, Braziliyada 44 min, Amerikada isə 4 mindən çox insan koronavirusa yoluxub.